Bilmedim belə tez tələs edəcək ağasını görüşünə. Axırıncı dəfə zəng elədi, 28 axşam idi, dedi ata, son sözü oldu ki, haqqı həlal elə. Oğul, üzünə qoysun başı ödünüm oğul. Şəhid atan anılarını görəndə xəcalət çəkirdim mən. Üzünə qoysun oğul, haqqım halalın olsun. Ağamız İmam Hüseyin Ədəlfəzə salamımızı dinlə. Sağ ol, ayrı asıl. Sağ ol, Əbəlfəz köməyin olsun. Gel, şahidin bana salam. Şahid atayım. Sağ ol, ayrı asıl. Başımı dikir. Yığıştırın, telefonları yığıştırın. Allah'a emanet olun.